Salam mənim əzizlərim, salamlayıram sizi. Füzuli rayonu Gərvənd kəndindən İgid qəhrəman oğlumuz Quliyev Əhməd ruhu qarşısında dərin ehtiramla baş əyirəm. Gördüyünüz bu yol Gərvənd kəndinə gedir. Bu yolda bir çox igidlərimiz torpaqlarımızın müdafiəsi uğrunda döyüşlərə qatılıbdır. O oğullardan biri də Əhməd Quliyev olub, Məmməd oğlu. Allah şəhidimizin məkanın cənnət, məqamın uca etsin. Vətən torpaqları uğrunda, bax, gördüyünüz bu yiğit oğlan qəhrəmanlıqla, cəsurluqla döyüşərək şəhidlik zirvəsinə ucaldı. Bugün Əhmədin ruhu şad, doğma Qarabağımızda dolaşır. Uğrunda canını fəda etdiyi vətən torpaqları azadlığına qovuşubdur. Vətən torpaqlarında üç rəngli Azərbaycan bayrağı dalğalanmaqdadır. Ruhun qarşısında bir dərin ehtiramla baş əyirəm, yiğit oğul. Əhməd deməli vətən torpaqları uğrunda gedən haqq savaşında Məngəlan ata yüksəkliyində qəhrəmanlıqla döyüşərək şəhidlik zirvəsinə ucalıb ölümündən sonra igidliyə görə medalı ilə təltif olunubdur. Vətənimin qəhrəman igid oğlu. Mən bir az öncə Əhmədin döyüş yoldaşı ilə Talih komutanla görüşdüm. O Əhmədin necə bir qəhrəman oğul olmağından danışdı. Əhmədli günlərdən olan xatirələrini bölüşdü. Ruhun şad olsun, vətən oğlu. Vətən sağ olsun. Buradan Gülü bacıya, Kəmal qardaşa salamlarımı çatdırıram.